Ağdaş Üzər Türk Dili Liseyində Dil və Mədəniyyət Festivalının zona turu keçirilib. Ana dilimizi sevək sevdirək adlı müsabiqəyə Ağdaşlı şagirdlərlə yanaşı Kürdəmir, Ucar, Göyçay və İsmaildan olan şagirdlər də qatılıb. Artıq 11 ildir ki, keçirilən bu müsabiqədə Azərbaycan və Türk dillərində mahnı, şeir, ifaçılıq kateqoriyaları üzrə şagirdlər yarışırlar. Qaliblər müsabiqənin Respublika turu mərhələsində iştirak etmə hüququ əldə edirlər. Beş rayonun iştirakıda keçirilən bu tədbir çox önəmli tədbirdir. Ana dilini sevək və sevdirək, bəli. Ana dilimizi biz həm müəllim olaraq sevməliyik, həm də müəllim olaraq şagirdlərimizə, uşaqlarımıza öyrətməliyik. Ağdaş Özəl Türk Liseyinin müdürü Mesud Fələk belə tədbirlərin keçirilmə məqsədindən danışdı. Ana dilimizi sevək sevdirək tədbirinin keçirilməsinin məqsədi budur ki, Azərbaycan dilini uşaqlara, gənclərə sevdirmək, dilimizi dünyada tanıtdırmaq, dilimizin gözəlliklərini insanlara göstərməkdir. Yəni musiqi ilə olsun, şeirlə olsun. Bu dilin incəliklərini, gözəlliklərini insanlara bir daha göstərməkdir. Xatırladaq ki, müsabiqə Çağ Öyrətim Şirkətinin nəzdindəki Anadolu Dil Kültür Mərkəzinin təşkilatçılığı və Azərbaycan Təhsil Nazirliyinin dəstəyi ilə həyata keçirilir. Elçin Baxşalızadə, Elnar İbrahimova, Şaban Cəfərov, Ağdaş.